Əziz kanalımsız dəyizləri, bugün Gəncə Ağır Cinayətlər Məhkəməsində Nərmin Quliyevanı öldürməkdə ittiham olunan İlkin Süleymanov məhkəmə prosesi keçirildi. İlkin Süleymanov ifadəsi, daha doğrusu bir neçə məhkəmə prosesidir ki, artıq İlkin Süleymanov ifadə verir və İlkin Süleymanovun ifadəsi davam edir. Biz hazırda Gəncə Ağır Cinayətlər Məhkəməsində İlkin Süleymanovun məhkəmə prosesini işıqlandırırıq. Və hazırda bugün demək olar ki, İlkin Süleymanov ifadəsindən sonra prokurorun verdiyi suallar əsasında İlkin Süleymanov onun suallarına prokurorun, daha doğrusu dövlət ittihamçısının verdiyi suallara cavab verirdi və bugün məhkəmədə İlkin Süleymanov hansı nöqtələrə və ifadələrinin hansı formada verildiyinə aydınlıq gətirdi. Biz həm vəkilindən, eləcə də ailə üzvlərinə bu məsələ ilə bağlı soruşacağıq. İştirakı müdafiəçilər, ağababa Rüzayev, Zabit Zəhrəmanov, iştirakı ilə daha bir salam, hər vaxtı seyir. Bir sual soruşmaq istəyirəm, mümkün mü? Yox, məhkəmədəydik. Hazırda məhkəmənin gedişinə razısınızmı? Razıyam, hə. Məhkəmənin gedişinə razısınız. Əlavə hansısa bir danışacağınız nöqtəyə gələcəyiniz bir... Yox, çox sağ olun. Hazırda, əziz izləyicilər, siz Nərmin Quliyevanın ailəsinə biz yaxınlaşdıq. Hər hansı bir ifadələrinin və ya sözlərinin deyilməsindən bağlı. Çünki zaman-zaman görsənir ki, bizə sual verilir ki, Nərmin Quliyevanın valideynlərindən də ifadə alın və onları da dinleyin. Və biz yaxınlaşdıq, onlar hər hansı bir sözlərinin olmadıqlarını bildirdilər. Məhkəmədə özünüz də gördüyünüz kimi təqsirlənən şəxsin ifadəsi artıq keçən prosesdə dinlənilmişdi. Sadəcə indi ittiham tərəfi, yəni prokuror təqsirlənən şəxsə sual verirdi. Yəni bu sual, yəni ittiham tərəfi sualları qaldı. Sadəcə vaxt bitdiyinə görə müdafiə tərəfinin sualları qaldı. Yəni suallar mərhələsində prosesdə təqsirlənən şəxsin dinlənilməsi. Dövlət ittihamçısı ancaq İlkin bəyin ifadəsi ilə bağlı danışırdı, hadisə ilə bağlı danışırdı. Mən bir şey deyim, əslində dövlət ittihamçısının o ifadə əsasında sual verməyini belə anlamaq olar ki, yəni o ittiham tərəfinin sübutlarından biridir. Yəni təqsirlənən şəxsin ilkin olaraq verdiyi ifadəsində, hansı ki, o cinayəti belə götürək ki, etiraf edib məsələsi var. Ona görə də o ifadə əsasında suallar verilir. Amma siz özünüz də görürsünüz ki, həmən suallar belə götürək ki, verilirdi. Təqsirləndirilən şəxsdə ona kifayət qədər əsaslı cavablar verilir və eyni zamanda o verilən ifadənin özü də prokuror hansı ki, orada mənim məsələləri qaldırırdı ki, yəni o verilən ifadə özündə işin faktikallarına uyğun deyil. Yəni, mənə bir şey çatmır ki, əgər təqsirləndirilən şəxs ən önəmli məsələ olan şəxsin öldürülməsini etiraf edirsə, bunda sual olun, nəyə görə oradakı hansı ki, o ölüm faktı ilə bağlı baş verən detalları olduğu kimi söyləmir. Yəni, deyir ki, mən öldürmüşəm də bu. Düzdür, o digər hallarda elə deyə bilərdi ki, ötək ki, sonraki proseslərdə o işin faktikallarına uyğun olurdu. Məsələn, bir şey deyim ki, bu göstərir ki, mən ifadədə altısında öldürmüşəm də o. Düzdür, belə bir şey deyil. Amma istintaq zamanı sonraki gelişində hansı ki, ilkin iddiam var, altısında öldürməyə nə deyil. Çünki istintaqın həmən vaxtı əlində ekspertizə rəyi olmadığına görə, bunlar çaş-baş qalmışdılar və ilkin ifadədə o göstərir ki, altısında öldürmüşəm, o sonra mənə oldu ki, altısında öldürmüşəm. Çünki iki gün olan qaba olubdur, aydındır. Ona görə meyyiddə çürümüşdür. Aydındır, bu məsələlərə görə ekspertizə mənə eləmiş ki, həmən vaxtı ölmür. Yəni, mən dediyim ondan ibarətdir ki, onlar özləri də görür ki, o ifadə yerində olan ifadə deyil, işin faktikallarına uyğun deyil, sadəcə başqa çubuqları yoxdur, neynəsə, onları başa düşmək olar da. Yəni, üç günə
belə götürək, bir cinayətin üstünü açılmalı tələbinə bu formada da cavab tapılmalıydı, mən hesab edirəm. Yəni onların tapdığı cavab, hansı ki 3 gün müddətində verdikləri cavabıydı. Ona görə də belə məntiqsiz və əsassız bir nəticəyə gəlib. Bəlkə də biraz uzun müddət versəydi, daha əsaslı bir şey eləyə bilərdi. Onda həm bizim üçün vaxt məhdudiyyəti var idi, ona görə də eləyə bilmərdi. Bir sual verim. Bu prokuror yardımcısı qandal məsələsində çox belə çəkçəkli suallar verdi, mən elə bilirəm. Yəni belə görünür. Bu qandal məsələsi niyə bu qədər? Bu qandal məsələsi ona görə deyirdi ki, o deyirdi ki, mənim əlim həmin vaxtı asmışlar görürəm və qandal kəsirdi, ağrıdırdı məni. Ona uyğun, o istəyirdi ki, deyirsin ki, yəni qandal belə götək biləyini kəsə bilməzdi, çünki asılanda aşağı doğru əylir. O da ona cavab verdi ki, məni hansı formada asmışdılar və belə götək ki, o qandalın bağlanmasından da çox şey asılırdı ki, qandal ola bilər ki, sıx formada bağlana bilərdi, yəni heç o aşağı sürüşməyə bilərdi, laf yuxarı səhərdə qala bilərdi. Yəni belə bir şeylər var. Təsdiqən onu mən elə fikirləşəm ki, indi o xəsarətin olub-olması məsələsini aydınlaşdırmaq istəyir mən məhkəmədə. Yəni belə bir fikir formalaşdırmaq istəyir ki, güya təqdimləməcək, hansı ki, təzirlərə məruz qalmır. Yəni iqtamçının fikri bundan ibarətdir və ona görə onu və bir də ayın 10-da həm şahid kimi, həm də şübhəli şəxs qismində ifadələr alınır. Bax, bununla bağlı da mən istəyərdim bir vəkilin münasibətinizi. Ayın 2-nin ifadəsi şahid qismində olur. Şahid qismində verib ifadə və yəni şahid qismində verdiyi etiraf edici ifadə, yəni sonra ayın 10-da şübhəli şəxs qismində verdiyi ifadə demək olar ki, onun köçürməsi eyni bir şeydir. Amma söhbət bundan deyir ki, təhsilləndirilən şəxsin cinayəti belə götürək ki, etiraf etməsi məsələsini niyə vəkil iştirak edir? Şahid kimi dindirir, hansı ki, o bir mənalı olaraq pozuntuydu, müdafiə hüququn pozuntusuydu. Hansı ki, konvensiyanın müddialarına görə və Zayçenko Rusiyaya qarşı işlər, Avropa Məhkəməsi dəfələrlə qeyd edir, ya şəxsin barəsində kifayət qədər şübhələr varsa, artıq şübhələr səsləndirməyə başlamışdı da, onda niyə onu şahid kimi dindirirlər? Və bunlara bir sual verən yoxdur ki, ümumiyyətlə, sən niyə 6-sından 9-una qədər, 10-una keçənə qədər sən bu adamı 48 saatdan artıq laf şübhəli olsa belə, hansı ki şübhəli kimi deyirəm, niyə saxlamısan orada, nəyə görə saxlamısan? Əgər şübhəli idisə, əgər düzdür 10 gün saxlaya bilər, amma şübhəli statusu vermişdim buna və niyə saxlayırdım? Hansı ki saxlaya bilməzdim, çünki bu adam şahid kimi idisə, onu o qədər saxlamaq mümkün deyil. Yəni uzaq başı 3 saatdan sonra o bıraxılmalıydı. Ancaq bir gördüyünüz kimi artıq 9-una qədər o adam içəridə saxlanır. Bununla da bağlı heç bir araşdırma aparılmayıb. Yəni heç kimdə məsuliyyətə cavab edilməyib. Mən hesab edirəm ki, nə qədər doğru, hansı ki qanunverici tələbləri pozulmuşdur. Bir təhsilindən şəxsin ifadəsini özünüz dillədiniz də. Prokuror özü də etiraf edirdi ki, sənin bu verdiyin ifadənin heç biri istintaq zamanı belə götürək ki, işin faktikallarına uyğun deyilir. Mən məsələn, onun bir məntiqi var. Əgər mən cinayəti törətmişəmsə, törətdiyimi deyirəmsə, bunu sual olur ki, yaxşı, onun hallarını, detallarını niyə deyə bilir? Məsələn, qaldır qutqayla belə götürək ki, üzüyünü sırqanın üzərində də. Bu qutqanı başa düşdüm, götürək ki, yandıra bilərdi, itirə bilərdi, orada yana bilər. Üzüyü və sırqanı deməkdə məqsəd bu ki, sırqanı deyəndə geri yerini göstərəydin axı. Gördünüz nədir? Deyirik, hansı ki, onlar oranı ələmişdir, o sırqan oradan çıxmamış. Aydındır. Və buna da, bu da niyə yerini göstərə bilmir onda? Sırqa ki, ihtiyacaq bir şey deyil, yandırılacaq bir şeydir, qızıldır, harada olsa tapılardır. Aydındır, yəni bu onu göstərir ki, təhsiləndə şəxs işin hallarını deyə bilir. Məsələn, daşla vurulma məsələsində aydınlığı gətirir. Nə deyir? Deyir ki, mənə dedilər ki, sizin evinizdə çəki daşları varmı? Və mənə belə götürək ki, ipucu verir. Deyir ki, daşın üzərində qan var. Mən buna görə, məsələn ki, bunları deyirəm. Aydındır, məsələn, keçən ifadəsində də bu məsələlərə hansı ki, aydınlığı gətirdi, kimlər deyibdi bu. Sonra meşoka salma deyirlər və düzdü meşoka salıblar. Amma çuval olsun, amma meyit çuvalda mı tapılır? Meyit çuvalda tapılmıyor. Yaşı təhsiləndirən şəxs niyə düz deyir? Meyit çuvalda olmuyor baxın meyit. Niyə səhv deyir? Və yaxud da ki, əlini, ayağını bağlayıb gətirib atmışdım oraya. Amma belə götürək ki, hadisə yerində bağlama ilə bağlı hər hansı bir məsələ ortada yoxdur. Yəni, deməli, təhsiləndirən şəxs sadəcə canını qurtarmaq üçün təzyiqlər altında belə götürək ki, bir ifadə verib ki, canını qurtarsın. Çünki o durumda baxın, nə eləməli? Yəni, ümumiyyətcə, o ifadənin özünü mübahisələndirmə hüququ baxımından doğrudur. Çünki işgəncə altında vermiş ifadə heç vaxt sübut kimi qəbul oluna bilməz. Yəni, cinayət prosessual məcəllərinin tələbləridir.
Burada qanunsuz yoldan əldə edilmişdir. Bunun əhəmiyyəti yoxdur. Yəni işgəncəyə məruz qalıbdır. Mən hesab edirəm ki, ittihamçı ittihamı bəsləmək üçün mənim şeyləri orada deyə bilər. Bu ifadə ilə bağlı mənim şeyləri soruşur. Normaldır da, normaldır cavabını alır. Yəni burada nə var? Mənim də zavim mənim dediyin əlavələrim var. Demək, özü də şahid oldunuz. Bu iddianın saxta olmağı ilə bağlı bugün prokurorluq tərəfindən suallar verildi. Suallarda çox şey üzə çıxdı. Məsələn, ilkin deyir ki, mənə 9-dan 10-a keçən gecə işgəncələr verdi. İşgəncələrə sadalar bir daha özünə sadaladı ki, demək, əvvəl 8-ci vaxt 8-dən sonra yavaş-yavaş işgəncə verməyə başladılar. Ən şiddətli işgəncə 9-dan 10-a keçən gecə olub. Bir daha xatırladım. Başına dəmir qazan kesib döyülübdü. Əlin ayağının altına rezin zərbələr vurulub. Başına zərbələr vurulub. Başında dəmir qazan kesib yenidən döyülübdü. Elektroşokla həssas yerlərinə toka verilibdi. Və bu əli qolu asılaraq asılmış vəziyyətdə saxlanıb və bu şəkildə ona işgəncə verilib. İndi məsələ orasındadır ki, 10 günü səhər-səhər, təsəvvür edin 10 günü səhər-səhər, bu adam deyir ki, məni bir dəfə məndən ifadə aldılar səhər-səhər. Səhər deyəndə gün təxminən səhərlənməsə 11 vaxtlarında ifadə aldılar. O bir gün ortaya qədər də 12 bu arada ifadə aldılar və o cəmi bir ifadə olub. Amma materialların içində göstərilir ki, güya ondan 2 dəfə ifadə alındılar. Bir dəfə təqsirli şübhəli şəxs kimi, şahid kimi, digər tərəfdə isə şübhəli şəxs kimi. Artıq vəkillə alınıb. O da deyir ki, mən ümumiyyətlə bir dəfə ifadə vermişəm. O vəkil də işin sonunda gəlib məndən imza atıb. İşin sonunda təqdim edirlər ki, bu Araz Əhmədovdur və sənin vəkilindir. Əhmədov deyir, səhv, Əhmədov, bəli, sənin vəkilindir. Və o vəkili də imza atmışam deyir, mən orada. Orada demək ki, ona bir dəfə ifadə var. Amma əslində onu iki dəfə bunu qeyd ediblər. Digər tərəfdən. Bir dəqiqə. Asil xanım, üzr istəyirəm. Bir dəqiqə, üzr istəyirəm. Asil xanım. Sizin üzərinizdə olan ittihamın götürülməsi deməkdir. Sizin belinizdə belə bir aparat vardı mı? Ki, səs yazırdı. Bəli, var idi. Mən də gördüm arxada. İntası nə olduğunu bilmirəm. Mən də gördüm onu arxada. Nəysə, sözüm onda deyil, məsələ o deyil. Bizim televiziya belə deyə izləyicilərimiz sual soruşurlar burdan ki, 2 il müddətində 2 il müddətində Aysel xanım hardaydı? Aytəl xanıma saxlı. Özür istəyirəm xanım, siz mənim mikrofonumu sıradan çıxartdınız. Lütfən alarsız yenisini verin. Adamın səhvindən bağlı problem var. Sizin psixoloji problemləriniz var deyəsən. Bir sual verib cavab alırıq. Siz də bizi çəkirsiniz. Kimin üçün işləyirsiniz? Kimin sifarişin yerinə yetirirsiniz? Lütfən imkan verin Aysel xanım suallara cavab versin. Buyurun Aysel xanım. Siz çəkirsiniz, o sizin. Yox, o məni niyə çəkməsin? Çəksin, problem deyil. Sual verirəm, çəkirəm. Çəksin, yəni. O nəyi çəkir? Lütfən, xahiş edirəm Aysel xanım. Aysel xanım, bunu əlinizdə tutun, danışın. Çünki sizin yanınızdakı xanım bunu sındırdı. Mən sizin yaxanızı asa bilmirəm bunu. Sındıra bilməz? Yox, bir dəqiqə mən düzəldərəm. Sındırıb artıq. Yox, sınmayıb da çıxıb yerinə. Hə qızım, necə yəni bu kökdə deyil. Hə Gülasanım düzəldi, su bitirir. Buyurun, hə nə oldu? Xoşunuza gəlmədi Aysel xanım. Aysel xanım, kimin sifarişi ilə gəlmisiniz bura? Siz birində heç bir prosesdə iştirak eləməmisiniz. İmkan verin də biz işimizi görək. Kimin sifarişi ilə gəlmisiniz? Deyirlər ki, siz sifarişlə burdasınız. Mən özüm istəyirəm. Mən 8 aydır. Mən özüm istədim. Məni Şərif Allahdır ki, müsahibə verəcəm. Keçən dəfə də burada dedi. Niyə sizə verdi, bizə vermədi? Səbəb nə idi? Mən özüm yaxınlaşdım. Nə isə sözüm onda deyil. Yox, başqa məsələ. Bir dəqiqə imkan verin, mənim sualım var. Olar mı? Proseslərə. Heç vaxt görməmişik biz. Bir dəqiqə, buyurun. Bir dəqiqə deyəndə, of, söz.
Kerem gelmişiz, düzü mü? Geldiz evde, bizimle çekiliş elədiz. Adil Bey yazmışım yayına. Yok, niye bize çekiliş etmediniz? Necədir axı, size dedim ki... Ay, çekilişə nə var idi ki? Ben çekiliş eləməmişim. Bəs necə canlı yayın edin sizdə, düzdür mü? Yox, mən Şərif Bey'e... Bir tərəf deyiləm. Mən demirəm. Yok, mən şəxsən bir müəllimə ki, mən uşağın tərəfindəyəm. Mən də uşağın tərəfindəyəm. Yok, mən heç nə sorun var. Mən bir ceyr adım var, mən başka şey karışmıram. Bir ceyr adım var. O tabiyyəm, mən Aha, şəxs söhbətdə yaxşı. Məhz bu cinayətin açılması üçün əllərindən gələni ediblər. Niyə görə burada ixtişaş yaratmağa maraqlıdır bu iki şəxs? Niyə görə məhkəmə prosesinə kölgə salan hərəkətlər olur? Nədir məqsəd? Məqsəd nədir? Hansı məqsədi güdür Aysel Ərizadə? Sizlər əgər bir dəfə nə zamansa Aysel Ərizadəni hər hansı məhkəmə prosesində Mən də o uşağımın görmüyüm. Gəlmiş ona maraqlı bir şey. Bu cinayət eləyənlərin Allah belasını versin. Ama siz bir şeyə diqqət yetirmişsiniz ki, İçin Süleymanovun verdiyi ifadə işin hallarına uyğun idi mi? Yox. İçin Süleymanov işin ifadəsini hətta ittiham vermişdi ayın 6-sında. 6-sında öldürülmüşdü. Birisi niyə sonra məni eləyənmədilər? Ona görə ki, beyi çürümüşdü. 6-sında ölməmişdi. Və özü də bir şeydə getirdik ki, daşıyor. Donlar quşuda, qışda, yanvar ayının 6-sında. Meyit iki gün qalsa belə evdə çürüyə bilərdim mi? O, ev şəraitində saxlanır. Bunlara diqqət etmək lazım. Niyə İşin Süleymanov bir zərbə deyib, beş zərbə çıxıb on başına? Ha, bilirsiniz onu. Bunlar hamısı, mən gəlib deyirəm ki, cinayəti eləmişəm də, düzdür. O detalları deməkdə nə problem var? Önəmli budur. Yox, mən nəyə deyirəm, siz alternativ fikir də qoyun. Mən bu qədər adamı, hücum ona. Yox, yox, mən hətta onlara dedim, siz alternativ fikir də qoyun. Hücumdan danışırsınız. Canlı yayın açıb, bu ailənin evini göstərir. Siz nədən narahatsınız? Kim? Ondan qabaq, mən çəkiliş eləmişəm. Mən çəkiliş eləmişəm. Mən ona baxmışam, altdan da bir şərh yazmışam. Mənim şərhim var. Narahat deyil. Heç kim narahat deyil onlar. Sadəcə... Çəkiliş eləmişəm. Yox, kəş eləmişəm. Sağ, qoy, qoy, qoy. Bir dəqiqə, bir dəqiqə. Mən Asil xanım, Asil xanım, 2 dəqiqə zamanınızı alacağım. Olmaz. 2 dəqiqə zamanınızı alacağım. 2 dəqiqə zamanınızı alacağım, olar mı? Hansı? Kanal 13 TR televiziyasına. Deməli... Biraz onlardan da inciyəm bu məsələdə, sizdən de inciyəm. Sizdən bəzi şeyləri gözləmirdim. Mənim orada dostlarım işləyir. Aha. Kaş ki, mən yanılım. Çünki bu qədər ölkənin, bu qədər ictimai xadimin, bu qədər medianın, bu qədər mətbuat orqanının yanıldığı yerdə yaşamaq çətin olar. Kaş ki, tək mən yanım. Tamam, bizim sualımız başqa cürdür və sualı vermək istəyirik. Şey xatadılar. Əməliyyat olunmuşam. Dediyim neçə vaxtı karsetlə gəzirəm. Ona görə də arxadan yəqin ki, çox sərtdir də, yəni həqiqətən mənə oturmaq, gəzmək çox ağırdır. Və proseslərə də o, mən səhətini qabarda, ay mən əməliyyə, belə adam deyiləm, məni bütün ölkə tanır. Ona görə demirdim də, yəni zarayan adam deyiləm. Bir ildir mən ciddi müalicələrdəm, hətta bizim kitab sərgimizdə oldu. Dostlarım orada görürdü, gəlmişlər dəqiqədə dedilər ki, niyə oturmuşsun, mənə oturmaq olmazdı, ağrılarımı. O sərgidə mən səhərdən axşama kimi ayaqda durum. Və o vəziyyətdə mənim harasa məhkəməyə getmək, nə bilim nə. Və məhkəmədə son zamanlar bu qədər məhz bu uşağın ölümünün üzərinə kölgə saldı, başqa şeylər olacaq. Mən bu uşağın ölümünü, bu uşağa qarşı olan vəhşi münasibəti unutmağa qoymayacaq, tək çıxacaq alınım davamını. Yəsə, bir sual ortaya çıxır, siz istintaq materiallarını oxumusunuz? Demək bu adamlardan qorxuram, gördünüz ki, hücum elədilər. Sizdə vardı, yəqin silməyəcəksiniz. Yox, hamısı yerindədir və canını gedir. Mən, yəni, gördünüz, mən belə şeylər bilmirəm. Hücum, qışqırıb, bağırdı. Tamam, bir sualımız budur. Jurnalistika deyil. Tamam, onu da bildik. Müəyyən qədər, müəyyən kəslər jurnalistikanın nə olduğunu bilməyə bilər. Amma məsələnin, tamam, onu bildik. Mən başqa bir şey. Görürsünüz, sakit. Hər dəqiqədə də deyirlər, keçmiş həyat yoldaşı belə oldu ki, mən...
Ya bu şəxsiyyət məsələsi yani, biraz qapalı məsələdir və mən sizə sakit formada suallar verirəm. Apardılar gözümüzün qabağında. Qız gəldi, yoxladılar. İndi məsələ kökü budur. Yalandan Sənin canı gözlə çəkiliş gedir burada. Neçə vaxt da? Mənim ürəyim gedir, çək. Nə qədər jurnalist gəlir, mətbuat gəlir, heç kim heç nədən narahat deyil. Çox maraqlıdır ha. Hamını inandıra biliblər deməli. Prosesə kim inandırırsa artıq. İmkan olar sual verək. Bir dənə Aysel gəlib, heç nə eləməyib. Bir dənə yayın açıb deyib ki, iki dənə sual verib. Hamı narahatdır. Ay, Yox, hamı bilirsiniz niyə narahatdır. Hamı bilirsiniz niyə narahatdır. Məsələn, kökdür. Məsələn, sual orada ortaya çıxır ki, Aysel Ərzadə, Ərzadə oldu sağ soyadınız. Aysel xanım, nəyə görə 2 il müddətində, 2 il tutulandan bəri və hətta qız... Dediniz, bir illi müalicə oldunuz və bir illi... Ondan da, bax, siz özünüz xəbəriniz yoxdur ki, o ölkədə yaşamırsınız. Yaşırıq. O məhkəməsi bir ildir də ki. Yox, ondan öncə Bakıda neçə dəfə məhkəmə prosesləri keçirilib, Nəsim rayon, Sabunçu rayon məhkəməsində proseslər keçirilibdi. Onun həbsinin ev dustağına buraxılmağına bağlı və yaxud da... Orada axı prosesin özü açıqlamırdı, həbs qəti imkan tədbiri uzadılırdı, həbs müddəti uzadılırdı. Aysel xanımın orada nə iş? Aysel xanım nə edəcəyini, nə vaxt edəcəyini çox yaxşı bilir və bu ölkə bunu dəfələrlə görür. Yaxşı, Aytən xanımın, Aytən xanımın... Nəyi alıram? İşə gəlmək, pul çox alıram. Bir dəqiqə, Aytən xanımın... Nəyə pul vermək istəyən, niyə çoxdan vermirdi ki? Bax, bir belə deyək də, mənim sualım tam keçək başqa bir mövzudur. Mənim sualım ondan ibarətdir ki... Siz... Aysel Əlizadənin fikirlərini dinləməyə, daha doğrusu ona suallarımız var idi. Lakin gördüyünüz kimi müəyyən qədər Aysel xanım bu suallardan yayınmağa başladı və məsələn digər motivə çəkməyə çalışdı. Və mən suallarımı demək olar ki, tam şəkildə Aysel Əlizadəyə verə bilmədim. Və 47 günə mənzildə onu saxlayıbsa, demə də orada daha çox mis aşkar olan mənzildir. Amma ekspert rəy verir ki, orada həmin o mənzildə aşkar olan paltarlardan, yorğan döşəkdən, prostindən və s. Nərmin Quliyevə aid olan bir dənə də aşkar olunmuyor. Və yaxud da siz deyən kimi, bir dənə 47 gün bir otaqda saxlanan bir şəxsin bir saçından bir tel düşməzdirmi? Bir parmaq izi qalmazdırmı? Bir qaçmağı cəhət göstərməzdim və siz orada görmüşsünüz, yataq, qravat görmüşsünüz, o da cəmsi onun 5 kilo, 6 kilo çəkisi olur, gönə qədimdən qalan. Əgər o qravata bağlamış olsaydı uşaq, imamçı uşaq olur, yəni qravat. O qravat qarşı sürü çıxardı qapıdan sürə, o halda ki, qapıda bağlamayan. Mən indi ondan bağlı sual vermək istəyirəm. Əlova müəllim, ifadədə yazılıb ki, güya qapını bağlayıb. Axı qapını bağlamaq üçün açar yoxdur orada. Qapını bax siz görmüşsünüz. Mən görmüşəm. O evi görmüşsünüz, onun qapısında görmüşsünüz. Hansı dövrə aid olan evdir, hansı dövrə aid olan qapıdır. Nəyəcə, butul da qoymayıblar ora, ki, doğruya oxşasın. Axı orada istinad materiallarında da o qapının hər hansı bir butulun olduğu öz əksinə qapıdır. Əlbəbəm, mənim bir sualım da var. Dövlət ittihamçısının verdiyi hər hansı bir sualda ilkinə qarşı qərəzsiz hiss elədinizmi? Onların sualı ona yönəlib ki, təbii ki, o iddiamçı tərəfdir. Yox, yox, mən qərəz görmədim. Yox, mən qərəz demirəm. Soruşuram cavabı. Elə ona görə deyirəm. Siz vəkil, siz daha yaxşı bilirsiniz. Yox, biz onu qərəz kimi... Suallar, sualların ətrafında verilən cavablar... Mən qərəz kimi qiymətləndirmirəm. Onun hüququdur, o sualları verir, normaldir. O nəyə görə verir, onun öz işidir. O da təbii ki, çalışır ki, qərəz kimi iddiamı əsaslı olduğunu ispat eləsin. O da onun həm hüququdur, həm vəzifəsidir. O suallar oradan irəli gəlir. Amma təbii ki, elə suallar verir ki, əslində o sualların cavabı var. O sualların cavabı var. Deyir ki, misal üçün, bu ifadəni bəzi orada məlumatlar var ki, o həqiqətdir də, doğrudur, özün də qəbul edirsən. Bəs bu məlumatları haradan olursan? O da bildirir ki, o məlumatları mən almışam noyabrın 21-dən 6 yanvar tarixə qədər, meyil açıqar olmanın qədər, eşitdiklərindən, bildiklərindən, mən də bu kənd adamıyam. Cəmaat danışır, televiziyada bununla bağlı verişlər var, televiziya verişləri olur, öz qovma qərəbəsi bununla bağlı mənə məlumatlar verir. Mən də canımı işgəncədən qurtarmaqdan ötürü, o məlumatlar əsasında uydurma bir ifadə vermişəm ki, bunlar məndən əl çəksin.
Sonra alibi ilə bağlıdır. Bəli, alibi ilə bağlı sual verdik. Ki, sən... bu sual o deyir ki, dediyin ifadənin içində özünə sonralar alibi yaradacaq nəsə vardımı? Bax, onun cavabını siz eşitdiniz. Onun nə dərəcə səmimi bir insan olduğu mən bir daha burada müşahidə edirəm. Əslində, bir də xəstəliyi ilə bağlı. Bu suala cavab verin, maraqlı sualdır alibi ilə. O cavab verdi ki, mən alibi haqqında mən elə vəziyyətdəydim. Ümumiyyətlə, alibi haqqında düşünməmişəm. Amma elə o desəydi ki, mən uşağı aparmışam o məşələ keçən otağa, o onun üçün alibi idi. Çünki orada hər gün onun bacısı məşğələ keçir. O alibi axtarışında olsaydı, elə deyərdi ki, mən apardım. O dedi ki, mən alibi haqqında ümumiyyətlə düşünməmişəm, elə vəziyyətdə olmuşam. Bu barədə düşünə bilməmişəm. Yəni, bu da tam səmimi bir, normal bir cavab. Digər suallarla bağlı mən bildirmək istəyirdim ki, Əbubu müəllim, prosesdə dövlət ittihamçısı ona işgəncə verilməsi ilə bağlı suallar verdi. Ki, ona işgəncəni kimlər verdi, hansı formada verdi? İlkinin də cavabları kifayət qədər, yəni siz demiş, səmimi idi. Amma orada mənim diqqətimi bir şey çəkdi. Dövlət ittihamçısı deyir ki, əgər sənin qollarına qandal vurmuşdularsa, o aşağı hissəni mi kəsmişdi, yoxsa yuxarı hissəni? Kim görmüşdü onun qolunda qandalın izini? Hansı vəziyyətdə idi onun qollarındakı qandal yerləri? Bu söhbət bizdən mi gedir? Bəli, sizdən. Yox, biz təbii ki, onu mən 23 yanvar tarixində görmüşəm. İzləri qalmışdı mı qolunda? Əlbəttə ki, o izləri təkcə bizə... O hansı hissədə idi? Qolun yuxarı hissəsində, aşağı hissəsində? Tam mən düzü xatırlamıram. Onun əllərində də zədə izləri var idi. Dizində zədə izləri var idi, barmaqlarında var idi, yəni bəzi yerlərin göstərdi, elə yerlər vardı, təbii ki, orada göstərmək mümkün deyildi. Bütün hansı işgəncələr verilibsə, o işgəncələr orada danışdı və nələri göstərmək mümkün idi, onu göstərib. Onu biz də görmüşük, onu Respublika Prokurorunun 2 nümayəndəsi iştirak edib, onlar da görüb, orada 3 hakimin iştirakı ilə məhkəmə prosesi, onlar da görüb, 7-8 nəfər nəzarətçi olub, onlar hamısının gözü qarşısında baş verir və biz bunun doğruluğunu, deməli, məhkəmədə ispat eləmək üçün biz vəsadat verdik, hansı ki biz işgəncə faktı ilə bağlı Rüstəm Üsubovun qərarından şikayət vermişdik məhkəməyə. Məhkəmə araşdırması zamanı vəsadat verdik ki, yaxşı, orada işgəncə ilə bağlı, deməli, Sabunçu rayon məhkəməsinin binasına keçən məhkəmə prosesinin video görüntülərini gətirin. Gətirin, orada baxaq, görək bu adam orada göstərir, göstərmir. Görək, burada zədələr var, yoxsa yox. Bizə cavab verirlər ki, biz o yazını saxlamamışıq. Və yaxud da çəkilməyir. Təqribən belə bir cavab vermişlər ki, çəkilməyir. Amma o video lenti gətirsəklər, o da biz yalan deyirik, ilkin yalan deyirik. Məqsədli şəkildə bu faktor örtbastır eləmək üçün bizim o vəsadətimizi təminləmədik. Dövlət ittihamçısı Müşfiq Rəhimovun suallarını cavablandırarkən işgəncə ilə bağlı və ifadələri protokollara imza atmaqla bağlı. İlkin xatırlamır neçə protokola, yəni özünün dediyi uydurduğu yalanların neçəsini imza atdığını bilmir. Neçə protokola imza atdığını? Orada bilirsiniz, o özü dedi ki... Ayın 10-da və 11-də olur. Bəli, 10-da mən bir ifadə vermişəm dedi, amma 10-da onun 2 ifadəsi. Bəli, həm şahid kimi... Həm şahid kimi dedi. Ayın 6-da da vermişdi axı şahid kimi ifadəsi. 8-də, bu 8-də verib şahid kimi o var işin içəsi. Sonra 10-da da... Məqsəd nədir 8-ini 10-da göstərməkdə? Yox, 8-i var, 8-i tarixindən ifadəsi var. Burada məsələ nədən ibarətdir? Burada məsələ ondan ibarətdir. Deyir, mən bir ifadə vermişəm. Amma həmin günə mənim üçün 2 ifadə vurmaqdır. Güya mən bir dəfə məni şahid kimi dindiriblər, birinci saat. Onu mən imzalamışam. Ondan sonra məni şübhəli şəxs kimi dindiriblər, yenə birinci saat. Amma deyir, əslində, mən bir ifadə vermişəm. Praktikada belədir də, götürürlər onu, şahid ifadəsini atırlar, dəyişirlər adın şübhəli şəxsin ifadəsi kimi, o sənədə imza atdırırlar, amma yenidən o dindirmə prosesi həyata keçirilmir. Yəni, biz çox şahidimiz belə şeylərin. O həqiqəti deyir ki, bir ifadə vermişəm. Amma həmin gün istintaq materiallarında 2 ifadəsi var. Bir şahid kimi ifadəsi, bir zərər çəkmişəm. Bir səhər saatlarında, bir də gün ortada. Əslində, o ifadəni gecə alıblar. Gecə onu o işgəncələrdən sonra onun ifadəsini formalaşdırıblar. Yəni, bu şifahi olur. Şifahi olaraq onun ifadəsini formalaşdırırlar. Nəyə, hansı suala, hansı cavabı verəcək. Və görəndə ki, bu suallar və verilən cavablar onları qani eləyir, onu sonradan rəsmiləşdiriblər. Səhərə yaxın onu rəsmiləşdiriblər. Amma dindirmə əslində gecə gedir. Mənə çatan məlumata görə qarşı tərəf
İndi ayılıb ki, onun vəkilə ehtiyacı var və bir neçə vəkillə sövdələşmələr ediblər. Lakin vəkillər bu prosesə qatılmaq istəmirlər. Sizcə niyə? Düzdür, mənim burada dəqiq bir məlumatım var. Mən eşitmişəm, mən də belə bir məlumat eşitmişəm. Eşitdiyimə görə bütün bunları təşkil edən də Aysel Əlizadədir. Belə deyirlər, amma mən dəqiq bilmirəm. Olsun, əslində biz istəyirik ki, onlar da vəkillə təmin olunsun. Hər üzrə istəyirlərsə. Yəni təhsilləndən şəxsi əgər vəkil tutmaq imkanı yoxsa dövlət təmin edir. Amma zərər çəkən şəxs istəyirsə onu dövlət təcrübəli bir hüquqşünas hüquqları müdafiə etsin, vəkil tuta bilər. Və biz də əslində şəxsən mən ilkin müdafiəçi olaraq onun marağındayam ki, deməli Nərmin Quliyevanın qovluğunun yanı zərər çəkmiş şəxs imkanından şəxsində bir vəkil olsun ki, biz bu vəkilin özü ilə bir çox məsələləri müzakirə edək. Yəni burada o qədər istintaqın qarşı maraqlı deyil bu ümumi görüşmələrdən, müzakirələrə, münasibətlərinin aydınlaşdırılmasına maraqlı deyil. Bəli, onlar bizdən qaçdığına görə, bizlə deməli, heç bir məsələni müzakirə etmək istəmədiklərinə görə, amma biz maraqlı olduğumuza görə ki, bu zərər çəkmiş şəxslə də bir məsələri müzakirə edək. Nə qədər ziddiyyətlər var, nə qədər boşluqlar var, bu məsələləri, nə qədər ortada faktlar var, hansı ki sintaq onu nəzərə almıyor, bu faktlar onu göstərir ki, İlkin Süleymanov bu cinayət hadisəsindən aidiyyəti yoxdur. Yəni, açıq faktlar var. Bu faktları gəlin oturaq birgə müzakirə edir. Əgər sizi doğrudan da sizin uşağınızın əsl qatil maraqlandırırsa, gəlin oturun birgə müzakirə edir bu məsələlərə. Amma bunlar qaçırlar. Ona görə mən istəyərdim ki, onların vəkil olsun. Biz bu məsələləri onların vəkili ilə müzakirə edir. Çünki vəkillə danışmaq daha rahatdır. İndi vəkil onlara nə məsləhət verəcək, onların hansı reaksiyanı verəcəklər, onların öz işidir. Amma mən istəyərdim ki, onların vəkili olsun. Ümumi proses haqqında münasibətiniz necədir? Ümumi məhkəmə gedişatı ilə bağlı. Ümumi məhkəmənin gedişatı ilə mənim düzü narazılığım yoxdur. Məhkəmə normal şəkildə gedib, bəzən düzdür, mən çəkişmə prosesidə mən məsələlər ola bilər, bəzi narazılıqlar ola bilər, amma ümumiyyən proses normaldır. Prosesin gedişatından biz narazılığımız yoxdur və məhkəmə araşdırmasının əslində göstəricisi ondan ibarətdir ki, indiyə qədər çox sayda şahidlər dindirildi. İlkin Süleymanov özü ifadə verib, prokurorun suallarına verilən cavablar da əlbəttə. Bütün bunların hamısı toplum olaraq onu göstərir ki, doğrudan da İlkin Süleymanova qarşı irəli sürülən bu iddiam əsaslı iddiam deyil. Ona görə də biz gözləyirik ki, yekunda yalnız bəraət hökmü çıxarılmalıdır. Amma bu məhkəməyə bağlı olan məsələdir. Biz onun məhkəmənin adına danışa bilmərik. Məhkəmə nə qərar verəcək, sonra biz ona şahid olacağıq. Bir də prosesdə siz yəqin ki gördünüz. Prosesdə əslində adını jurnalist qoyub ki, biz onları jurnalist kimi tanımırıq. Ümumiyyətlə jurnalistika fəaliyyətlərinin, məsələn mən bir jurnalist olaraq tanımıram onun jurnalistika fəaliyyəti olmasını. Prosesdə yaranan iki nəfəri bayıra çıxartdılar. Ki, üzərlərində yazma cihazı var falan. Sonra, uzun müddətdən sonra yenidən zala qayıtdı adam. Siz bununla bağlı hər hansı bir vəsatət qaldıracaqsınızmı? Bu şəxslərin məqsədi nədir? Əgər qanunsa, hamı üçün qanun eynidir, qanun hamı üçün eyni deyilsə, o zaman niyə bunlara qarşı hər hansı bir cəza tətbiq edilməli? Düzün, mən tam onu müşahidə etmədiyimə görə bir söz deyə bilmirəm. Mən əlavə eləyim bununla bağlı. Mənim qarşımda oturmuşdu xanım və mən gördüm ki, onun belində dəmirə oxşar bir şey var. Əlimdə toxundurdum, onun olduğunu dedim. İcazə aldım, çıxdım və polislərə xəbər elədim. Xəbər elədim ki, ən azından onu... Kim dinləyirdi onu? O bununla hara yönəlirdi? Ancaq onu yoxladılar və yenə də belində o cihazla qayıtdı. Nəyini yoxladılar bilmirəm. Düzdür, məhkəmənin belə qərarı var ki, yəni audio yazılar da olmasın, video yazılar da olmasın. Üzr istəyirəm, məhkəmə elan elədi ki, kimə lazım olsa audio yazını təqdim eləyə bilərik. Bəli, əvvəlcədən bəyan edib ki, biz tərəfə istənilən şəxsə, yəni proses iştirakçılarına söhbət edir. Biz o audio yazını verə bilər. Təbii, video yoxdur, amma audiolar var. Amma dinləyicilərin audio və video yazı aparmasına təbii ki, icazə verməyib məhkəmə. Mən bilmirəm, o belə bir şey Aysel xanımda olub, olmayıb, onu görüblər, görmüblər, görüblərsə niyə tədbirlər, görmüblər? Bu arada mən düzgün söz deyə bilərəm. Sualım olacaq. Deməli, əslində, belə deyək də, İlkin bəyin verdiyi ifadələr ki var, artıq o ifadədə ki, o deyir ki, mən özüm bir şeylər uydurmalıydım. Və bu boyutda belə deyək də, Tovuz rayon polis dairəsində elə bir müstəntiqmi, ya təhqiqatçımı, belə bir adam yox idim ki, bir konkret bir uyduracaq da olsa bir plan cızıb onun qarşısına qoysun ki, yəni sən belə danışasın. Əslində o plan elə cızıb, amma bir var ki, dəqiq bir ifadəni qoyasan qarşı, alab onu yaz, o olmayıb, amma sadəcə olaraq bunu istiqamətləndirir.
Aslında bu olmayan bir hadisədir. Olmayan hadisəni aslında istintak sözü de boşu düzməsi bir de çətinlik yaradılmışdır. Yani müstəntiq de özü özünə bir senaryo qursun ki, ala senaryo üzrə danışır. Ümumən demək olar ki, denən ki mən öldürmüşəm, denən ki daşı vurdum öldürdüm, amma bütün bir proses danışır. Yönləndirici sual verirdilər ki, bəli, sizin həyatda daş vardı mı? Misal üçün bəli, o suallara cavab verdim. Sən deyir ki, nəyinə vurdun öldürdün? Mən tərəddüdüm, düşünürdüm, mən nə deyim? Özümə nə olur? Həmin vaxt sual mənə həmin vaxt mənə sual verirlər, yönəlici bir sual verirlər. Sizin həyətinizdə çəki daşları var mı? Deyirəm var. Tez o bir müstəntiq onun yanında deyir ki, yox, orada sizin həyətinizdə bir daş tapılıb. Onun üzərində qan izləri var. Bu artıq mənə istiqamət idi ki, deməli mən daşla götürülmüşəm. Mən dedim daşla götürdüm bunu. Mən onu deməsəydim, mən geri qayıdanda məni nələr gözləyirdi? Artıq mən gözüm qorxub bir dəfə mən onu görmüşəm. Mənim başım hansı oyundan açıldı. İşkəncəyə görə. Və o düşünürdüm ki, mən onların istədiyinə uyğun ifadəni formalaşdırmasam, mən yenə ora qayıdacağam, yenə işkəncələrə məruz qalacağam. Ona görə ha mənə hansı istiqaməti verirdilər? Onun sualı daş adam durdular, deyirəm daşın. Desəydilər ki, çəki daşı ilə, çəki daşın üzərində qalsaydı da deyərdim çəki daşı ilə. Üzr istəyirəm. Və sərvə, yəni söhbət ondan gedir ki, bu cür yönəldici suallarla, planlarla onu istiqamətləndirirlər. Məsələn, başqa bir epizod. Məsəl üçün, sual verirlər ki, o paltar qara rəngdir, ağ rəngdir. Sən deyir, cavab verirdin ki, qara rəngdir. İndi burada hələ o məsələ ortaya çıxmır. Məsələn, deyirlər, biraz yaxşı fikirləşir. Deyirdim ki, tutaq ki, qırmızı rəngdir. Yox, biraz da yaxşı fikirləşir. Ağ rəngdir. Hə, götürüb yazırlar ağda. Artıq uyğun gələn rəng ortaya çıxan kimi, yazırlar ki, aha. Bütün bu ifadələr, yəni yönəldici suallarla kamera qarşısında götürülüb ifadə, yoxsa eləcə adi üsul? Yox, kamera yoxdur. Kamera onu eləsədilər özləri şəhərlər. Əlbəttə ki, o kamerada o ifadəni alsaydılar, o görünərdi ki, bu işgəncə altında, təzyiq altında. Ona görə önəmli. Sadəcə ifadəsinin yerində yoxlanmasını lent alıb. Hansı ki ifadə alıblar, dərhal da oradan 30 rublar maşına aparıblar, özdə zərər çəkmiş. Onlar da montaj olunub bildiyim qədər ilə. Şübhəli şəxs kimi alınan ifadəni söhbət edir. Hələ təqsirləndən şəxs kimi ifadəsini ondan səhər alıb. Deməli, şübhəli şəxs kimi ifadəsini alan kimi dərhal 30 rublar maşına, həmin vəziyyətdə, o stres vəziyyətində, hansı ki o işgəncənin təsirindən çıxmayıb, o vəziyyətdə gətiriblər və yolda deyiblər ki, özünü orada yaxşı apar. Yəni bizim oyun çıxartma, başqa bir oyun çıxart. Mən də burada nə ifadə vermişəmsə ona uyğun da gəlib orada ifadənin yerində yoxlanma zamanında eyni şeyləri təkrar etməyə məcbur olmuşam. Əlbəbə müəllim, bir sual da mən verim sizə, yadıma düşdükcə verirəm. Dövlət ittihamçısı məhz Nərmin Quliyevanın ölüm təsviri ilə bağlı sual verdi və bu adam da çox belə qəşəng dedi ki, mən yanvarın 6-sı demişdim. Bəli. Ona isə deyirlər, yox, 3 gün əvvələ qayıt. Çünki ekspert rəyi vardı ki, o 3 gün ondan qabaq. Ona görə çalışıblar ki, bu onun ifadəsini o rəyə uyğunlaşsın. Sualım bundan ibarətdir. 3 gün ondan əvvəl. Və deyir ki, nəyinə əmin oldun ki, o ölüb? Deyir ki, nəfəs almırdı. Deyir, bəs əmin oldunmu ki, ölüb? Necə əmin olub? Başqa nə elədin? O da düşünüb deyir ki, qalır deyir, belə bilmədim, cavab nə verim. Deyir, elə suallar var idi ki, mən onların, məsələn, sırğa ilə bağlı məsələyə qayıdaq. Sırğa ilə məsələdə, bax, niyə sırğanın üstündə bu qədər istintak dayanıb, amma ortaya heç bir fakt çıxmayıb? Bilirsiniz, bu ümumiyyətlə, İlkin Süleymanov Nərmin adlı bir şəxsi görmür. Tanımır. Tanıyır, ümumiyyətlə bir kənd adama kimi tanıyır. Yəni bir Şərifin qızı kimi arası tanıyır, onun əsasən böyük qızını tanıyır. Bəli. Yəni bu həmin noyabr ayındakı Nərmini götürsün, evinə dəvət eləsin, orada tüketini saxlasın, öldürsün. Yalnız bu hadisələr baş verməyib. Bu hadisələr baş verməyibsə, İlkin Süleymanov uşağın qulağında sırğa olduğunu da deyə bilməz. Bəli. Amma Kurtka ilə də bağlı xəbəri yoxdur. Bəlkə yandırmışam deyir oralarda, gedin axtarın. Və deyirlər ki, biz oranı şumlamışıq. Niyə şumluyurdular? Axı izlər itirdi. Şumlamışıq, o yanan yeri şumlayıblar, amma həyəti yox, şumlamayıblar. Mən yanan yerdən danışıram, hadisə yerindən danışıram. Niyə oranı şumluyurdular? Gedib həyəti şumlayardılar da, xeyir də vermiş olardılar. Payız da orada bilə, yaz da orada yaxşı, nəsə əkə bilərdilər. Çox maraqlıdır ki, özləri etiraf edirlər ki, biz hadisə yerini şumlamışıq. Orada hadisə yerini sırğa axtarmaq üçün, tatmaq üçün, hadisə yerini şumlamağa ehtiyac yoxdur. Yox idi, bəli, çünki xırda bir şeydir sırğa. Şumlasan, o xırda itə bilər. Amma əslində bu onun təsdiq edir ki, Şirzad Əskərov, Tovuz rayon polis şöbəsinin rəisi, Şirzad Əskərovun göstərişi ilə
deməli Nərmin Quliyevanın atası Şərif bəli gəlib oranı şumlayıb, özü də bunu məhkəmədə etiraf elədi. Hətta Olaf Batkanı da gedib üçün Süleymanın əmisindən alıb. Bəli. O da hamısı bu etiraf edici ifadəsi də var. Bir də Murat... Amma sual haqlı sualdır. Niyə ora ərazi şumlanıb? Amma bizim versiyamız ondan ibarətdir ki, əslində onlar deməli özü Şirzad əsgər özü bilirdi ki, burada əsl cinayətkarın mən izləri ola bilər. O izləri itirmək məqsədi ilə şumlayıblar. Bizim versiyamız bundan ibarətdir. Çünki başqa halda sən niyə oranı şumlamalısan? Niyə sən şumlamalısan? Sən istintaq qrupunun üzvü deyilsən, istintaqın rəisi deyilsən, sənə bu barədə başı və ilkin məlumat vermişdi ki, orada izlər vardı, onu çəkmişəm. Onu istintaqçılar elə bilər. Sən niyə göstəriş verirsən? Və niyə məhz Nərminin atasına göstəriş verirsən? Əgər onu şumlamaq lazımdır, nə isə axtarmaq lazımdır. Bunu istintaqçılar deməlidir. Yəni bu faktın özü onu göstərir ki, əslində istintaqçılar, eyni zamanda polis rəisi Şirzad Əsgərov maraqlı olub ki, orada əsl cinayətkarın izi qala bilər, o izlər itsin. Yəni bu fakt bizə bunu deməyə əsas verir. Bax, son proseslərdə artıq müraciət edir uşaq haqqı. Bizdə dəqiqə olar, bir 5 dəqiqə danış məhkəmə ilə bağlı. Demək olar ki, hamı danışır da. Biz 5 dəqiqə danış. Gülnaz, gəlin danışaq, prosto imkan vermirək. Adam imkan vermir. Elə suallar verir ki, jurnalistə yaraşmır. Valla burada yazırlar, yazırlar ki, nədir də yəni. Bilmirik, bu jurnalistikadır yoxsa nədir. Hə, canlıdır bir dəqiqə. Bilməm, yəqin redaktorlar orada vəsilə. Ümumiyyətlə, məhkəmənin girişi, prokurorun verdiyi suallar və ilkinin məhkəmədə verdiyi ifadələrlə bağlı. Biz məhkəmənin gedişatından narazı deyilik. Şəxsən mən özüm də artıq 3 illik prosesin içindəyik. Az çox indi hüquq tərəfindən də sağ olsunlar vəkillərin yanında praktikal olaraq təcrübə keçirik. Yəni gördüyümüz o da ədalət deyil, insanın bir ədalət deyilən düşüncəsi var. Məhkəmənin gedişatından biz narazı deyilik. Həmçinin prokurorun verdiyi suallar da çox əslində ittiham tərəfi olduğu üçün çox məntiqli suallardır. Çox da düzgün qiymətləndiririk. Hətta bundan da daha çox suallar verə bilər. Bundan da az verə bilər. Biz o prokuror tərəfindən deyə bilmirəm, amma mən şəxsən mən öz düşüncəmi deyirəm ki, onunla bağlı heç bir etirazım da yoxdur. Çox normalda suallar verir və əlbəttə ki, əslində qaranlıq qalan məqamlara aydınlıq gətirir. Bu çox normal haldır. Elə əslində bu gün elə prokurorun verdiyi suallardan da bir çox məqamlara aydınlıq gətirildi. Məsələn, tutaq ki, orada bilirsiniz, ilkin bilirsiniz ki, artıq kesin dəfə ifadəsini səsləndirmişdi hamısını. Bugün prokurorundan suallarla bağlı. 2 saat müddətində məhkəmə keçdi. 2 saat müddətində məhkəmədə prokurorundan yetərincə suallar verildi. Məsələn, tutaq ki, suallardan bəlli oldu ki, ilkin 10 yanvar günü səhər-səhər ifadə verib bir dəfə, amma istintaqçıları onu 2 dəfə kimi qeyd ediblər. Bu məsələnlə bağlı, yəni ilkinin ifadə verib qutarandan sonra protokolu imza atmaq üçün imza atan vaxtı vəkil gətirilib çağırılıb. Deyiblər ki, bu sənin vəkilin Araz Əhmədovdur. Mən deyir orada vəkil orada gördüm və dedilər ki, hə o da imza atdı deyir. İfadə dindirilərkən Araz orada olmayıb. Bu necə ilkinin işgəncə veriblər. Hüquqları pozulub. Bu cür də vəkillə təmin olmaqda hüquqları pozulub. Zaten o vəkillə hamı yaxşı bilir ki, nə cür tutulub. Vəkillə bağlı bizim qohumlarımızla söhbət olub. Bu bizə çox ciddi açıqlamalar verib. Mən onu istəmirəm indi də deyim. Bunun prosesi mahiyyətini də özü də yaxşı bilirsiniz düşünürəm. Yəni amma məsələ orasındadır ki, ilkin bir dəfə ifadə verdiyi halda bunu 2 dəfə qiymətləndirdilər. 2 dəfə yazdılar. Güya işin içində var 10-dan 12-yə qədər. Bir də 10 dəqiqədən sonra təzədən şübhəli şəxs kimi ondan sonra vəkillə bərabər dindirilib. Sənəddə bu göstərilir. Amma əslində bir dəfə dindirilib. Məsələ də orasında sənədlərin içində göndərilən vaxtları görsənir ki, 10 dəqiqə müddət olub. İlkin bir dəfə özü tək dindirilib, sonra sənədlər üzrə. Sonra 10 dəqiqədən sonra vəkillə dindirilib. Vəkillə orada tutulubdu. Vəkil orada ilə təmin olunub. Prokurora məlumat verilib. Bunların hamısı vəkil ofisindən gəlib ora, buranın hamısı 10 dəqiqə müddətində baş verir. Bu da inandırıcı deyil. Zaten bu da görmək olur ki, artıq burada mümkün deyil ki, 10 dəqiqə müddətində bu proses baş versin. Digər hallarda, məsələn, deyək ki, məşğul otağından bağlı. Deyir, orada mən artıq, baxın, orada bir dəfələrlə ilkin dedi ki, mənə işgəncə verilmişdi. Çünki mənə hər dəfədə Şahlar Cəfərov tərəfindən gəlib təzyiq olunub. Hətta deyib ki, yenə aparıb döyülmək istəyirsən. Deyir, mən ifadələrimdə, çünki bunlarla bağlı ifadə verirsə, buna işgəncə veriblər. İnandırıcı olmalı. Deyir, mən də artıq ifadələrimi bunların verdiyi suallara uyğun, yönləndirici suallara uyğun cavab verirdim. Baxın, çox ciddi məqam ondan ibarətdir ki, qutqa ilə sırğanın tali haqqında görüşməyə bu gün də məlum yoxdur. Məlumat yoxdur. Nə yaxşı ilkinə, belə deyək də, ifadə verməkdə azadlıq veriblər ki, ürək istədiyi bir ssenari. Bilsiniz də məsələn, onlar düşünməyib ki, mən sizə səmimi deyirəm. Bu məsələ ölkə ictimaiyyətində bu qədər yüksək çıxacaq və bunların detalları şəkildə asılacaq. Bunlar məncə düşünürəm ki, necə ki saxta qurulubsa, düşünüblər ki, elə tez bazar da bağlanacaq. Zaten ilkinə 2 ay 18 gün vaxt verilmişdi birinci həbsi.
bu kadar vermişdi. Yani ben düşünürüm ki bunlar necə saxtalıqla qurublar, düşünüblər ki o cürdə tez bazar bağlayacaklar ki ona göre ikindən aldığı ifadəni belə deyim də Temur bəy bu ciddi faktlardan biri odur ki ilkindən aldığı ifadələrdə görsənir ki ilkin aldığı ifadələrlə ekspert rəyi üstə düşmür. Bunu bilirlər, özləri bilirlər. Çünki Zaurun verişinə siz baxsanız 7-si 7-ci 8-ci Zaurun verişinə göstərilir ki ekspertlərin Zaur dəvət edir ekspertin rəyini. Ora deyir ki demək Nərmin 3-4 gün qabaq öldürülüb, başına dəyən kəsib və deşdi, 5 dənə kəsib və deşdi alətlərdən. Ondan 2 gün sonra sənədlər üzrə ilkindən ifadə alınır. Yaxşı, ilkində deyirlər, ilkində deyir ki, başına bir dənə vurdum, düşürdüm, başına bir dənə vurdum, apardım, yandırdım. Meşova saldı. Bu video çəkilişdə düşüb bir dənə vurdu o. İfadələrində yəni, bir çəkilişi də var. Yaxşı, onda belə bir sual çıxır ki, bunlar bilirsiniz nətər, bu saxtalı orada burada görsənir. Bu oğlu burada da bilinir. Burada belə bir sual çıxır ortaya ki, əgər belə bir hal baş vermişdirsə, üzr istəyirəm. Bunlar bilirdisə, niyə ilkin ifadəsini orada daha da dəqiq araşdırmırlar? Çünki bunlar elə bu saxtalığı düşünüblər ki, tez bazar bağlanacaq. Zaten ilkin verdiyi ifadələr ekspert rəyinə üstü düşmür. Ekspert rəyinə deyilir ki, başına dəyən kəsi və deşdi alətləri nəticəsində öldürülür. Üç gün əvvəl. Axı bunlar ilkin deyil, həmin günü vurulub. Belə çıxır ki, onda ilkin dediyindən üstü düşmür. Və meyitə çürümə əlamətləri var. Başqa ciddi məsələ, meyidin arxasında qabağı qədər eyni dərəcə yandırılıb. 5 dəqiqə 40 saniyə müddətində bunun arxası necə yandırıla bilər? Başqa bir tərəfdən, ilkin orada deyir, əlini qolunu bağladım, apardım. Amma hadisə yerində meyidin əli qolu bağlı şəkildə tapılmayıbdır. Bunların hamısı, bəli, bir çox, artıq risk nəfəri orada verilən ifadələrdən, əlbəttə ki, ümumi ifadə veribsə, bir onu deyək ki, 30-40% düşürsə, bunlar yönləndirici suallar olur, bilikin özü dedi. Dedi ki, məsələn, daşla bağlı, niyə daş? Deyir, çünki mənə dedilər ki, əmin oldun ölməyinə. Deyir, dedim, orada mənə qıraqdan yönlənən sual verdilər ki, sizin evdə çəki daşlar varmı? Dedim, var. Onun üzərindən qan tapılıb. Mən deyir, başa düşdüm ki, qan tapılıb. Deməli, mən daş deməliyəm burada. Dedim, başına vurdum, daşla vurmuşam. Neçə dəfə? Bir dəfə. Ondan sonra sual verdilər. Başa düşürsün. Bundan artıq... Tam ifadəni ala, doğruluğunu düzəldənə qədər buna suallar verilir. Bəzi suallar yönləndirilir. Suallar verilir. Amma bəzi suallarda artıq ikinin ifadələrinin fiksiv rəyi üstə düşmür. Hı-hı. Məsələn, bu, belə deyim də, burada belə deyim də, burada ilkinin verdiyi ifadəni ilə araşdıranda görürsək ki, bu ifadənin özü təsdiqini tapmır. Bu elə ciddi fakt özü. Meydin ölmə vaxtında ilkin dediyi vaxtında üstə fakt ifadəsinin təsdiqini tapmır. Əgər bunun başına dəyən və deşdi və kəssi alətlərin nəticəsində öldürülübsə, 3-4 gün qabaq, deməli, həmin gün öldürülə bilməzdi. Belə çıxıb bu fakt olaraq. Və yaxud da ki, belə deyim də, əl meşoğa salıb deyir. Amma mən bildiyimə görə o meşoğa heç də meşoğa da tapılmıyordu. Meşoğa salsaydı, əli qolu açıq ola bilməzdi. O, külüb aparılıb. Amma ilkin ifadəsində deyir, ağlıma meşoq gəldi. Çünki mənə bizim evdə meşoq var. Bəzi dediklərinin bəziləri onların istədiklərinə üstə düşür qismən də olsa. Bir çox üstə düşmür. Bə yaxşı, maraqlı... Amma üzrüstən bir məsələ nədir? Sırğa ilə kutqada isə, özü də dedik, bax gördünüz, dedi ki, sırğa ilə kutqada isə, mənim verdiyim, mənə yönləndirici suallar vermirlər. Bu da bir daha təsdiq eləyir ki, əməliyyatçının özü də İlkin özü dedi, bəzi əməliyyatlar ola bilsə, çox şeydən xəbər yoxdur. Bu onu göstərir ki, ilk əməliyyatların özü də sırğa ilə qutqan taliyyə haqqında məlumatlar olmadığı üçün onun haqqında yönləndirici suallar verə bilmirlər. Yaxşı, maraqlı bir məqam. Meyit oradan tapılarkən yarı qatlaq vəziyyətdə olub. Bəli. Bəs ilkin ifadəsində nə bildirifdi? O, tutaq ki, belə deyək, bu fantaziya qurulub. Bu fantaziya qurularkən onu düzmü qoyub, yoxsa necə baş verib, yəni bu prosesdə necə düşürdübdü? Dediniz, ilkində deyir ki, onu, mən artıq mənim boynuma bu cinayət sorunla qoyulandan sonra indi artıq mən ifadə verməyə, məni ifadə verməyə çalışır. Gecə işgəncə veriblər. Yəni, ən azından göstərməli də bunu necə uzatdım. Bəli, əslində yerində çəkiliş var, video çəkiliş var. Çəkiliş var, orada necə uzatdığını, yarım qatlaq vəziyyətdə olub olmadığını, yəni bunlar varmı? Baxın, necə ifadəsi səsləndirir bu adam? Necə ifadəsi səslənir, yerində də o cür yoxlanılmasını o cür deyib. Çünki özü də deyir ki, mənə dedilər ki, ora 50 nəfər 50 avtomatı düzərəm. Yəni orada heç mi yaxın dura bilməz sənə. Həmçinin ifadə yerində yoxlanmasını da o videonu göstərəcək, sağ olsun göstərən baxarsınız. İlkin evə girir, öz yaşadığımız evə girmək istəyir ki, deyir orada indi də orada bilmir ki, onu müstəntiq aparır, gəl. Qabağına düşür, deyir gəl apar, gəl. Müstəntiq onu məşğul otağına aparır. Bu bir artıq buradan da görsənir. Bu artıq müstəntiqin də bunun öz istəyi ilə olduğunu görsənmir. Müstəntiq də məzbu çünki ilkin də deyir ki, müstəntiqin qanı çox qara idi. Ayrıca ilkin necə ifadə veribsə, artıq o cür də ora danışmağa məcburdur. Mənə deyir, necə ifadə, özü də görsün ilkinin şükür Allaha yaddaşı yaxşıdır. Artıq prosesləri kimi görübsə, maşın nömrələrinə qədər hamısı yadında saxlayıb, kimi görübsə hadisə günü, kepkalı şəxs, kimlər olubsa, hamısının detallarla deyir. Türmədə kimlər olubsa, hamısının detallarla hamısını yaddaşıb, çox yaxşıdır. Yəni bundan bağlı artıq ifadə veribsə, o ifadənin yerində yoxlanmasını da bağlı. Mənə dedilər ki, necə yazmışsansa, o cür də yerində yoxlanır, özür danışacaqsan. Bəli, məsələ də burasından əlbəttə. Əlbəttə, necə yazıb, bu gün səsləndirici ifadə necədirsə, baxacaqsınız, sağlıq video baxanda görəcəksiniz. O cür də yerində yoxlanır. Yaxşı, orada bildirilirmi ki, meyit hansı formada düşürülüb bir və hansı formada? Bir detal deyim sizə,
hadisə günü yerində yoxlanmasına bağlı müstəntiq ona belə bir sual verir. Mən onu istəmişəm. Deyir ki, siz qızın əlini qolunu bağladı, deyir əlini qolunu bağladım. Hı-hı. Videoda belə bir şey var. Sonra deyir ki, siz ayağını bağladınız, deyir ayağını bağlama. Müstəntiq başqa sual vermir, ayağı açıq qalır. Baxın, çox detallı bir ciddi məsələdir. Bəs yanarkən əli açıq idi yoxsa bağlı idi? Yəni meyit yadınıza gəlirsə, şəkil var sizdə. Yox, şəkillər meyitlərdə şəkillərdə görürsə, əli qol açıqdır. Biri bu tərəfdə, biri bu tərəfdə. Ayağı da belə şəkildə. Bağlıdırsa, yəni o da artıq ölürsə. Əgər belə deyim də, əgər o doğrudan da 3-4 gün qabaq ölmüşdürsə, artıq meyit belə deyim də qurumuş halda olur da, bilirsiniz. Bəli, bəli. O da necə bağlanırsa, o cür qalmalıdır, bəli. Bir məlumatınız var, artıq əzəllər quruyub, qurumuş vəziyyətdə qalır. Deməli o əli qolu bağlıdırsa, onda elə qalmaq, əgər belə 3-4 gün qabaq ölübsə, orada belə qalmalıydı. Ekspertin dediyi rəyə inansaq ki, 3-4 gün qabaq ekspert belə rəy veribdi. Bax, sualımı bir də verirəm və bir də aydınlaşdıraq. Bu meyit taplarkən sizdəki şəkillər var. Yarım qatlaq vəziyyətdədir. Və onun ölçülərini təxmin hesablayıblar. İlkinin evdə verdiyi ifadə ilə. Evdə gəlib yoxlanıb və ya da bölmədə verib sonra gəlib evdə yoxlanılma ifadəsindən. O meyidin qolunu aydıqını gətirdik. Bağlanıb bağlanmamasız. Meyidin uzadılmaq vəziyyəti, ümumiyyətlə qatlaq olub qatlaq olmamaq vəziyyəti, orada evdə yoxlanılma vəziyyətinə baxmısınız videoya yəqin ki. Orada necə göstərir, nətər göstərir? İnan Allah, mən uzun müddət bundan qabaq baxmışam, son dövrlərimə baxmamışam. Mənim xatladığım qədər məsələlər belədir. Yəni o deyir meşova saldım, apardım, meşova qoydum, apardım. Əlini qolunu bağlayıb meşova salıb aparıb belə hadisəyə qoyub yandırıb. Belə danışıq belədir. Əlini bağlayıb. Əlini qolunu bağlayıb. Əlini qolunu yox, əlini. Əlini qolunu. Elə yazdı. Səfirlənsə əlini və ayaqlarını səfirlənsə əlini, ayağını belə. Yəqin bunu düzəldib sonra eləyir də yəqin ki. Əslində meşoxda olmuş hal deyil o artıq. Başa düşürsünüz? Bilirsiniz, meşox ümumiyyətlə orada bizdəki 50 kiloluq meşox olurdu. Sonra deyir ki, meşoxda çıxartdım, sonra yandırdım. Orada meşox tapılmıyor orada. Yox, elə deyir, orada meşox da yox. Meşona bir yerdə yandırmış. Meşox yoxdur orada, meşox da. Orada göy tent, belə bir şey, göy tent tapılıb. Ona görə sual verirlər ki, nəsə mükdür apardın mı? Bu da artıq bu sual artıq onların istədiyi kimi olmuyor. Deyib, fikirləşdim mən nə deyim, bizim meşoxlarımız var, meşox qoydum aparım. Amma orada meşox... Sizin evdə ağ meşox, göy meşox olub bu? Mən bilmirəm, mən onunla bağlı, mən çünki orada tam yaşamıram ki, mən biləyim. Amma özü deyir ki, bizim kartof damında, kartof yerində. Evet. Meşoxlarımız var, 50 kilo olub. Meşox var, göy meşox reftallarda olur da. Olmur, yox, göy meşox olmur. Olmur. Göy tent olur. Bu tent olur. Bildiyimə görə, Əlvan müəllim deyir, o da xasiyyən göy tent damılıb orada, göy tent. Amma bu belə məsələ orasındadır ki, axı bu meşoxa sıxası deyil axı. Bir neçə, bir metrdir meşoğun boyu, bunda bir 40 olub. Yəni də, nəysə. Bu belə. İndi ikinci sualım bundan ibarətdir ki, axırıncı sualdır demək olar ki, bu Aysel Əlizadənin son zamanlar, ümumiyyətlə, ikinci Süleymanov məhkəməsi başlayandan onun gəlməməyi və ümumi olaraq ikinci belə deyək də Nərmin Quliyevanın valideynlərinə hazırda biz yaxınlaşdıq. Bizə müsahibə verməkdən qaçdı yenə. Yəni bu kadrlarda var hazırda. Məsələn kök məğz nədir? Aysel Əlizadəyə müsahibə verdilər. Amma bizə vermirlər. Bu məsələn bir tərəfi. İkinci tərəf məsələnin ikinci tərəfi də ümumiyyətlə o sinifə gəlib, bildirmək üçün gəlib. Amma müsahibə almayıb. Bu ümumiyyətlə onun yanaşması qərəzlidirmi və yaxud hansısa bir formada Aytən Məmmədov olayından sonra hansısa bir insanların və maraqlı tərəflərin cəlb olunması nəticəsində yarana bilərmi bu? Bəli, mən də elə düşünürəm. Sosial şəbəkələr də artıq bunu deyirlər. Mən də elə düşünürəm. Çünki mən sizə də indi təklif elədiniz o qarşı təklif. Baxın, səmimi deyirəm sizə. Mən keçən dəfə elə buradan başlayım. Mən Aysel xanımı burada məhkəmədə gördüm. Və bizim onunla Facebookda dostluğumuz var. Səfələmək bir iki dənə yazışmamız olub, bir-birimizə qarşı münasibət edirəm ki, səmimi münasibətlərimiz olub bundan bağlı. Və mən bunu görəndə Aysel xanıma dedim, Aysel xanım, nə yaxşı ki gəlmişsiniz. Mənə yaxın qohumlar dedi ki, bu axşam Şərifkilə qalıb, belə dedilər, orada qalıbdır. Dedim, ola bilər, normal haldır. Çünki adam əslində ən çox zərər çəkmişlər, burada Nərmindir, Nərmin valideynlərinə yanaşmaq çox normaldır. Amma işin həqiqətini görəndən sonra mən Aysel xanımı tanıdığım qədər iş ədalətli yanaşdı. Bu nətər olur, iki ildir görmür ki, bu gündə televizora verir. Məsələn, anda mənə burada təqdim elədi yandakı xanım, bunu da tanıyırsınız da, adil deyəndə, mən hiss elədim ki, Aysel xanımın davranışı mənə nəsə açmadı. Mənə dedim ki, kəndə get. Biz yenə iki dəfə yaxınlaşdıq onu, səhv eləməmsək. Dedim ki, kəndədir. Söhbətlər nə yaxşı gəlmiş, bu işlə bağlı, nə gözəl ki, maraqlanırsınız. Çox gözəl oldu. Orada söhbət düşdü ki, bəs yenə kəndə gedəcəm. Dedim, gedəcək, siz əlaqə saxladıq. Nömrəsini də, bazımın nömrəsini də, səhv eləməmsək, özü də dedi, verərsiniz. Bazımın nömrəsini də verdi. Ona bizə də gedərsiniz. Kəndə bizə də çəkir. Gedək, hacilini görərsiniz. Axşam mən gördüm ki, sosial şəbəkələrdə canlıya çıxıb. Nərminin dilin evlərində. Çox normaldır. Amma orada bir iki detallara yaxınlaşıb ki, o özü bizim üçün çox belə aslama verir. Bizim üçün çox belə əsaslar verib ki, bununla bəli, orada bununla mən də baxmışam. Bəli, bir məsələn, billa. Mən yadıma düşmür ki, açıq deyim. O evə kimsə biz tərəfindən billa. Kimlərsə deyə bilər, amma biz tərəfindən billa deyirsə, bu yadıma düşmür. Təmir olunub demişik. İkinci məsələ elə buradan deyim. O deyir ki, bu ev
dövlət tərəfindən təmir olunub və ora top mərmisi çat düşüb. Mərmi şey müharibə vaxt çat olub. Mən də bildiyimə görə araşdırdıq ki, o ətrafa heç kimə top düşmür. Və bunda düşməyibsə kənd sakinləri təsdiq edə bilər. Heç kimə top düşmür. Top düşməyibsə bunların evi təmir olunması hansı əsasla təmir olunur? Elə burada çox ciddi məsələdir ki. Kimə sizin evdən görə söhbət? Yox, söhbət Şərif kimi. Hə, Şərif. Bildiyimə görə də başqa müsahibələrdə deyib ki, əvvəl deyib ki, mən evimi, torpağım vardı, onu satıb təmir eləmişəm. Amma keçən müsahibəsində deyir ki, prokuror mənə zəng elədi dedi ki, evinizin təmirlə bağlı narazısınız. Mən bunu özüm eşitdim səhvlənməsi. Belə bir şey oldu. Təmirlə narazısınız. Belə dedilər mənə, dedilər belə bir şey oldu. Belə bir sual çıxır. Əgər onların evinə ətrafa top düşmübsə, əgər bundan bağlı heç bir fəsad yoxdursa, niyə cənab prezidentin ayırdığı pullar məqsədli yönlü şəkildə saxtalıqlarla başqa istiqamətlərdə xərclənir? Axı cənab prezident top mərmisindən bağlı vəsait ayırır, insanların rifahı üçün, zərər çəkənlər üçün pul ayırır. Nəyə görə Şərifkinin evi top mərmisi düşmədiyi halda, o köhnə evləri çəkilişdə var görürsünüz. Təmir olunmaq üçün dövlətin dəstəyi əlindən istifadə olunub. Güya ki top mərmisi düşmüş kimi qələmə verilir. Belə çünki çat var. Və ondan sonra təmir olunur. Amma bu elə bunun öz ciddi araşdırmalı məsələdir. Çünki cənab prezident bunun üçün vəsait ayırır. Burada isə məmurlar ilə prokurorun nə marağı var idi zəng eləsin soruşsun ki, Şərif sənin evini təmir eləməyin narazısan. Ümumiyyətlə sizin kəndə top düşüb. O zamanlar müharibə var. Dövlət, onun siyasi var hamıda. Hamda siyasi var. O kəndlər. Hamı bilir kimlərin evinin yana düşüb. Hamı bilir, amma onlar o tərəfə düşüb. İkinci, mən elə dişlə bağlı. Mən xatırlamıram ki, onun anasıyla bağlı, mən belə xatırımda qaldı. Bəlkə o olub dişlə bağlı, qızınla bağlı, böyük qızınla bağlı olub ki, dişinə düzəltdirib, yüksək məbləğdə dəmir də qoyulub belə. Mən onu xatırlamıram. Aysel xanım sanki Billa ilə yanaşmada mən gördüm ki, qərəzli yanaşmalı hiss oldu. Bundan sonra bizə gəldi, bizim evə gəldi. Hadisə yerini görüb gözümlə, hər şey şahid olubdu. Və təsəvvür edin ki, inan Allaha, mən çox təəccüblü qalır ki, o onları işıqlandırmayıbdır. Bilirsiniz, bu, axı orta da çox böyük ziddiyyətlər var, insanların cəmiyyət də bilir vəziyyəti, bugün hər məsələlər də məhkəmələrdə açılır. Yaxşı, sən bir, belə deyim, əgər doğrudan da 450 km yol gəlmişdinsə bu yolu, 3 saat məhkəmədə iştirak eləmişdinsə, 3 günün vaxtını xərcləmişdinsə və o ailədə canlı yayıma keçmişdinsə, eləməyin haqqın var, eləməlisən də, bəli, əlbəttə ki, bugün Nərminin haqları qorunmalıdır. Tam haqlıdır ki, Nərmin, razıyam burada ondan ki, Nərmin haqqı tapdanmamalıdır. Ona o cinayət törədən və törədənlər cəzasını almalıdır. Amma onun saxtakarını müdafiə edənlər cəzalandırılmalıdır. Burada amma maraqlıdır ki, o boyu əziyyət çəkmişdin, 3 günü gedib. Axı sənin də bu reallığı gözündən görmüsən, niyə bunu çəkiliş eləməmişsən? Biz bu sualı dəfələrlə ünvana cavab vermədik. Sonra mənə dedi ki, yazdı ki, mənim yorğun olmuşam. Bu əsas vermir, bu bəhanə kimi qəbul edir. Çünki zaten 3 günü xərcləmişsən, sabah da orada olmuşsan, gün ərzində orada olmuşsan. Əgər olmuşsansa niyə çəkməmişsən? Digər tərəfdən, biz ona dedik ki, bəli, ay Asil xanım, yanaşmanız düzgün deyil. Biz şübhələrimiz var ki, sizin bu davranışlarınız məqsəd yönlüdür və sifariş sizinlə gəlmişsiniz. Əgər belə deyilsə, zaten bu davranışlarınız onu göstərir. Belə deyilsə, gəlin açıq mətbuata gəlin, biz razıyıq açıq mətbuata. Çünki biz qorxacağını çəkiləcəyiniz bir şey yoxdur. Gəlin açıq mətbuatda, siz də bundan narahat sifariş sizinlə gəlməmişsinizsə, gəlin açıq mətbuatda biz sualları cavablandıraq. Cavab yazmadı. Dünən narahatı yenə də biz hansısa bir, mən də yenə sosial şəbəkələri paylaşanda dedik ki, görüşəcəm. Bugün mən müsahibə verirdim. Mən hiss elədim, mənim arxamda müsahibə verirdi. Amma mən danışandan sonra başladım, gördüm, bu çox qışqıra-qışqıra danışdı. Çox həyəcanlı və qışqıra-qışqıra danışmağa başladı. Və mən düşündüm ki, bu süynidir. Və fürsətdən istifadə elədim ki, doğrudan da elə burada, qoy Asil xanına elə sual cavab edeyim. Axı, mən bunu demişəm, istəyirəm ki, sual... Mən yaxınlaşdım ona, bizdə uyğunsuzluqlar oldu, indi kənd camiyyəti narahat olur, jurnalistlər də biraz indi maraqlı gəlir. Çünki çox adam onun saxta olduğunu düşünür. Bəlkə belə deyil, biz axı sübut eləsin və arqument qoysun ortaya. Çünki bu adam 3 il müddətində bir dənə fikir bildirmədiyini, güldüyünü görməmişik. Necə oldu birdən-birə, siz dediyiniz kimi, Aytan xanımın başına gələn bu hadisədən sonra məsələlər daha da saxtakarlığın ortaya çıxdığı hallarda şahidlərlə bağlı ortaya yeni bir vasitə çıxır. Və həm də beynəlxalq demək olar ki, bu gün Amerika səfiri gəlir. Amerika səfiri bugün işə qarışmışdı, bəli. Gördünüz, o da gəlir məhkəmədə iştirak edib. Məsələ orasındadır ki, axı bu insan yazardırsa, axı bir yazar olaraq cəmiyyətdə borcludur ki, açıqlama versin. Cəmiyyətin bir üzvü də bizik. Biz bunu arqumentlər qoruq ortaya. Və sən də bugün yaxınlaşanda mənə dedik, yanındakı dedik, yox, qaçdı, bu xəstədir. Halı yoxdur. Əgər xəstədirsə, niyə qışqır-qışqır danışır? Və xəstədirsə, yaxşı, ikildir, bəli, də ikildir, qoşulmursan, qoşulma. Bunu biz bəhanə kimi qəbul edirik. Çünki verdiyimiz suallardan narahatdır. Və bunun doğrudan da asılıb aydın şəkildə ortaya çıxırıb.
Biz belə daş başa düşürük ki, bəli, Aysel xanım məqsədli şəkildə gəlib sifariş yenə yetirir. Əslində bizim suallarımızdan da, mənim suallarım şəxsən yaxınlaşdım bayaqlarım, suallarımdan yayındı, başqa şeylər danışmağa başladı. Yox, bir şey, üzr istəyirəm, burada bir məsələ var. Ola bilsin ki, Aysel xanım bir şeylə çox şeylər bilmir. Bilmirsə, sual əsasında desin ki, bundan məlumatım yox. Məsələn, tutaq ki, sizləmə deyir ki, Nərmin anası deyir, Nərmin atası deyir ki, güya Nərmin, atası Nərmin çox istəyirdi, Nərmin atası Nərmindən yatırdı. Belə bir şeylər vardı. Onu çox istədiyindən onu çox istəyirdi. Amma bu məlumatları yenə buradan Aysel xanıma deyirəm. Aysel xanım, siz bilirsinizmi ki, Nərminin gündəliyi tapılıb, gündəliyin içində yazılıb ki, atam məni digər bacılarım kimi çox sevmir. Mənim üstünə əsəbləşir, qışqırır, mənə kobud davranır. Mən çox istəyərdim ki, atam məni digər bacılarım kimi sevsin. Gündəlik istintaq materialının içində var. Bundan xəbəriniz varmı? İkincisi, sizə tam haqq veririk. Bu gün istintaq da bitirdi. İstintaq materialların varsa çıxın açıq efirdə. Zaten ilkin hamısından dedi özü. Deyin ki, bugün gizli şəkildə belə böhtan atmayın. Artıq bu şəhər böhtan sayılır və buna görə də biz də tədbir görə bilərik. Amma əgər doğrudan məqsədlisinizsə, bu başqa məsələ, biz onsuz da bunu üzə asılacaq. Yox, əgər doğrudan siz allanmışsınızsa burada, gəlin suallara cavab verin. Və yaxud da ki, sizin əlinizdə hansı materiallar varsa, açın cəmiyyətə göstərin. Deyin. Deyin. Deyin ki, bax bu cinayət ilkin zaten özü də bugün dedik, yerində dindirməklə bağlı. Siz onun yerində dindirməsinə baxsanız, onun ayağındakı şəpşəpi görəcəksiniz. Döyülməkdən sonra görəcəksiniz, şəpşəpi geyindirilir. Bu bir sübutdur. Siz onun yerində dindirməsinə baxsanız, Nadir Mirzayevin onun qabağından özü yönləndiyi şəkildə necə apardığını görəcəksiniz. Bax, eləcə bunun hamısını özü görəcəksiniz. Onun əyinə necə böyük paltar geyindirilib, sanki belə bir xəstə qələmdə verildiyi hiss olunacaq. O görsənir o formalar, şeydən görsənir. Bunu siz onun yerində dindirməsinə baxsanız görəcəksiniz ki, o evə girmək istəyir. Nadir Mirzayev onu çəkib aparır ki, gəl kiməşə otağına. Bunu görəcəksiniz. Yəni buradan da mən Aysel xanıma bir daha ola bilsin ki, dəfələrlə biz Şərifi, o Şərifi dəfələrlə mətbuata dəvət etmişik ki, gəlin açıq mətbuatda bu məsələlərə aydınlıq gətirək. Yenə deyilən ilkin cinayətkardır. Buna haqqım var deyə bilərsən. Amma suallara aydınlıq gətir. Bundan qaçırsansa, bu artıq bizi şübhəyə salır ki, bizdə Şərif haqqında şübhələr yanır. Və biz bugünə kimi Şərif və onun ailəsə şərh atmamışıq. Şübhəli məqamlara yaxınlaşmışıq ki, bu şübhəli məqamlara aydınlıq gətirmişsə, bunun özü şübhəlidir artıq. Aysel xanımın da bugün davranışları, eyni o cür davranışları oxşuyur və ona görə düşünür ki, yenə də qapımız açıqdır, istədiyi vaxtı gəlib. Məhkəmədə gəldiniz. Mən dedim, doğrudan da mən bilmirdim. Mən çox gözəl olardı ki, Aysel xanım suallarımıza cavab versin. O da bir sualları mənə versin. Artıq yalandan haykıraraq görkəmi yaratmasın. Biz belə bunu düşünürük. Biz görsənir bu. Yəni, bu zaten uca Allah. Bir daha mən buradan bütün insanlara, bütün mömin qardaşlara, bütün müsəlman qardaşlara, bütün insanlara buradan müraciət edirəm ki, dua eləyək. Nərminə, Nərminin ölümdə təqsiri olan və təqsirkarlar və təqsirkar kimlərdirsə, onun cinayətini saxtalaşmaq istəyənlərin hamısının başlarına bundan ağır fəlakət gəlsin. Və həmçinin ilkini də bu şəkildə kimlərsə, düşünürsə ki, cinayətkardır, düşüncəsi varsa, halal xoşları olsun, halal idi haqqınızı. Yox, əgər kimlərsə ilkin cinayətkar olmadığını bilə-bilər, onun üzərinə şər atmaq istəsə, uca Allah ona da daha böyük bəlalar, böhtanlar göndərsin inşallah. Və inanıram ki, belə də olacaq, Allah öz gücünü göstərəcək. Zaten bu 3 ildə artıq hər şey çox asılıb ortaya dökülüb. Və bir daha deyirəm, biz bugün, bəli, bir şey var ki, biz bugün ilkinin haqlarla bərabər Nərminin haqlarla müdafiə etmiş oluruq. Çünki biz bugün Nərminin bu şəkildə, bəli, asılmasını istəyirik. Nərmin necə ola bilər ki, ay Aysel xanım, burdan sənə deyirəm, necə ola bilər ki, Nərmin 5 dəqiqə 40 saniyə müddətində kömürləşmiş şəkildə yansın. Necə olar ki, onun arxası yerə dəyən hissəsi yansın. Bu mümkündürmü sizin düşüncənizdə? Yazar adamsınız, bu mümkündürmü? Necə ola bilər ki, sizi alladılarmı? Onun bir çox şeyləri sizi alladıblar. Zaten ya alladıblar, ya da özü bunu istəyir. Yəni, bunu məqsədli şəkildə bu addım atır. Əgər buna görə, yenə deyirəm, istəyirsiniz, bu yalana arqument gətirmək mümkün olmadı, 100 dənə arqument gətirilir. Əgər doğrudan da ədaləti doğrudan da istəyirsə, o bir ifadə işlətdi ki, əgər bugün səhvləyəm seçdim, ya bilmirəm, sosial şəbələrdə belə şey yazıb ki, belə bir yadında qalıb ki, mən bunun sonunda əgər səhv olsam üzr istəyəcəm. Lazım da üzr istəməyindir. Allah bilər, sən bilərsən. Səni Allaha həvəl edirik. Zaten mən yazımda da yazmışam ki, Allah bilər, sən bilərsən, bu işi biz Allaha həvəl eləmişik. İnşallah düşünürəm ki, bu işdə startdakıların hamısına bir-bir ucu Allah bəla göndərəcək. Buna şübhəm yoxdur. Çünki Allah da özü zülümə qarşı, bu dünyada da haqlı, zülümə qarşı zülm edənlərin cəzalandırılmasını deyib, həm də olsun Allaha. Amma yenə də ədaləti bilmək istəsənsə, problem yoxdur. İstər burada, istər istənilən mətbuata dəvət eləsin. Biz onunla bağlı sual cavab edəcək. O bunu da eləmirsə, bir daha məlum olur ki, mən bir daha məlum. Bugünkü qaçmağı da onu göstərdi zaten. Xəstəyəm dedi, halı yox dedi, xəstəyəm dedi, qaçdı. Mən belə qəbul edirəm bunu. Mən konkret belə qəbul edirəm. Digər halda onun da əlinə fürsət düşmüşdü. Bu axı cinayətkar tapmaq istəsənsə, elə tut da denən ki, ay Adil, sən plan şeylər yalan danışırsan. Ay flanş de də, den, niyə demirsən ki, denən də? Denən mən də deyim, nəyi yalan danışır, nəyi düz danışır? Var mı elə bir şeylər? Bəlkə sən aldadılar. Bundan qaçırsansa bu axı məqsəd yolunda olduğu da görsənir. Həqiqətən qaçmaq budur. Təşəkkür edirəm Adil bəy, geniş açıqlamaya görə.
Hörmətli kanal 13 izləyiciləri, Gəncə Ağır Cinayətlər Məhkəməsində ilkin Süleymanov məhkəmə prosesini dinlədiniz. Belə ki, 2019-cu ilin yanvar ayında Nərmin Quliyevanı öldürməkdə təqsirli bilinən İlkin Süleymanovun ifadəsi əsasında baş tutan məhkəmə prosesi dövlət tamçısının verdiyi belə deyək, suallarla davam etdi və məhkəmə növbəti tarixə qədər təxirə salındı. Ümumiyyətlə, yayımı bəyənib və paylaşmağı unutmayın. Daha çox insan izləyə bilsin. Biz dediyinizə görə hər birinizə təşəkkür edirik. Bizim digər xəbərlərimizi izləmək üçün kanalın olduğu üçün Facebook səhifəsini, eləcə də YouTube portalından izləyə bilərsiniz. Sizinlə mən idim Gəncədən Teymur Kərimov.